Sağlamlıq imkanları məhdud şəxslər tərəfindən toxunulan isti qış geyimləri hərbi hissəyə təhvil verilib. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev bildirib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisində 2019-2020-ci illərin payız-qış mövsümünə hazırlıq və qarşıda duran vəzifələrlə əlaqədar keçirilən müşavirədə hərbi hissələr üçün yun zorabların toxunması işinin davam etdirilməsi ilə bağlı verilən tapşırığa uyğun olaraq məhdud fiziki imkanlı şəxslər tərəfindən toxunan 1500 cüt yun zorab və 200 yun şarf əsgərlərimizə hədiyyə edilir. Qeyd olunub ki, bu kimi tədbirlər məhdud fiziki imkanlı şəxslərin məşğulluğunu təmin etməklə bərabər onların maddi təminatlarının yaxşılaşdırılmasına da müsbət təsir göstərir. Əlahiddə Ümumqoşun Ordu Komandanının Mavini, General-Mayor Elman Orucov diqqətə çatdırıb ki, Naxçıvanda yerləşən ordu, birləşmə və hissələr hər tərəfli qayğı ilə əhatə olunub. Dövlətimiz tərəfindən göstərilən bu diqqət hərbi qulluqçuların məsuliyyətini daha da artıraraq vətənpərvərlik hisslərinin güclənməsinə səbəb olur. Dövlət qayğısından və xalq ordu birliyindən ruhlanan hərbi qulluqçularımız yüksək nizam-intizama və döyüş qabiliyyətinə malikdirlər. Əsgərlərə isti qış geyimlərinin təqdim edilməsi də növbəti qayğının ifadəsi, xalq ordu birliyinin təcəssümüdür. Hərbi qulluqçular da göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Sonda gətirilən yun corab və şarflar hərbi hissə və zastavalara təhvil verilib. Nurlan Sadiqov, Mətin Abbaslı, Ramin Salahzadə, Xəbərlər.